Yoksa güllerimizi bırakırıq demek. Hamısı kapıda, navesin altında havasızlıqdan əmələ gəlmir. Çünki gün şahsı vurmur deyə, qidalanmır. İndi bura gətirdik, baxçıya yığdıq ki, inşallah ki burada hamısı əmələ gəlir. Salam dostlar, hoş gördük hər birinizi. Dostlar, bugün ayın 20-si, Qədir gecəsidir. Ramazan ayının 18-ci günü. Allah hər kəsin bir daha orucunun niyyətini qəbul etsin. Bu gecə Qədir gecəsini inşallah Allahın izni ilə oturub gözəl hədislərdən, dualardan oxuyacaq. Yenə qızlar yığışıb. Demək, məclis olacaq. Yoldaşımın əmsi evində ora gedirik. İstədim əli boş getməyək. Bir dənə şirniyyat hazırlamaq istəyirəm. Daha doğrusu ki şirniyyatdır. Məclis üçün şirniyyat hazırlayıram. Demək hazırlayırıq. Cemri peroq. Bir də o gün hazırladığım ki tort var idi. Ondan iki dənə biskvit qalmışdı. İndi bu biskvitdən də içi meyvəli gözəl bir tort hazırlayıram. İnşallah ki ikisi də yaxşı alır. Demək, peruk üçün də lazımdır bizə 300 qram ev temperaturunda yumşaldılmış kərə yağı. Birinci bunu mikserlə yaxşı qarışdırırıq. Tökürük bura 2 stəkan şəkər tuzu, 4 dənə yumurta, 1 qabartma, 1 vanilin, təxminən 3 stəkan un. Bunu az-az əlavə edəcəm. Dəqiq yenə reseptə yazacağım. Arası üçün də istənilən cemlə. İndi mən də alma ilə demək heyvanın qarışıq hazırladığımdır. Ondan hazırlayacağım. Başlayalım. Yağla şəkər tozunu yaxşı qarışdıqdan sonra yumurtaları bir-bir əlavə edirəm. Dostlar, bütün ərzaqlarımı bir-birinə qarışdırdım. Yumuşaq belə məhlul alınmalıdır. Bunu buraya əlavə edirəm. Birinci bir stəkan un. Üzərinə bir qabartma tozu, bir ədəd vanilin, birinci bir stəkan unu qarışdıraq, sonra obri qalan unumuzu azaz əlavə edirik. İkinci stəkan unumuzu əlavə edirəm. Üçüncü stəkanı da tökdüm. İndi tam qarışdıraq, azlıq eləsə əlavə edəcək. Unumuz azlıq elədi, bir yarım stəkan qədər də tökürəm. Yəni bunu yoğurmuruq dostlar. Sayda bir yumuşaq xəmir olmalıdır. Nə çox sıyıq yox, nə də çox bərk yox. Baxın, bax, belə. Yumuşaqlığı belə olmalıdır. Xəmirimiz hazırdır. Soba listinə yağlı kağız sərirəm. Soba listimin ölçüsü 34-dən 24-dədir. İndi xamırımızı iki yerə böləm. Hər tərəfini yaxşı yayırıq. Tez bişən bir şirniyyatdır dostlar. Sobamı sitmişəm. 150-160 dərəcədə. 15 dəqiqə pişir. Bu sonra perokumuzun birinci xəmiri pişənə qədər meyvələrimizi soyaq, doğrayaq. Müzik
Dostlar, tortumuzun kremini hazırlayıram. Stəkan yarım krem şantının kremini hazırlayıram. Pirogumuz pişti. İkincisini de koyun pişti. Demek birinci pirogumuzun altından çıkan kağızı israf eləmirik. İkinciyi de istifadə edirəm. Təmizlədim. Onu tərs yönə çevirirəm. İkinci pirogumuzun da xəmirini qoyaq pişsin. Dostlar, tortumuzu yığıram. Birinci biskvitimizi qoydum. Qatlaşdırılmış südü yenə aidi su ilə biraz cuyultdum. İndi bununla isladıram. Evet, tortumuz meyvəli yaş pasta gedir adı. Yaxşıca isladırıq. Kremimizden böyle çoxlu topa şeklinde biskvite tökürük. Meyvelerimizden karışık. Her tarafından tortumuzun tən ortasına yığırıq. Yani meyvesi ne kadar bol olsa o kadar doğrananda içi güzel görür. Kremimizden yine bir hissəsini meyvənin üzerinden tökürük. Qalan hissəsini də saxlayırıq ki, tortun düzünü hamarlaya bilək. Yine qatlaşdırılmış süddən biraz kremimizin üzerine tökürük ki, dadlı olsun. Qalan kremimizlə də tortumuzun üzünü hamarladıq. Dostlar, iki dənə balaca biskvitdən bir gözəl hündür tort alındı. Gözəl meyvəli tort. Yəni hasant, tez hasant başa gələn dadlı bir tortdur. Yine tortunun böyle kırıntısından da kalmıştı. Qıraq hissəsini ovantısından eləyəcəm. Üzünü de sadece şokolad kırıntısı. Dostlar, demek istedim ki hamısını qeyd edim ki şaqatla edim.
Yoldaşım bir idey etdi ki, meyve ilə yiyeyim. Yani bilinsin ki, içi meyvəlidir. Sonra elə beynime baktı ki, həqiqətən də bilinməlidir ki, meyvəli tortdur. Demek ki, bananla kivim yoxdur. Elə hərəsindən 2 dənə, 1 dənə idi. Ancaq apelsin var. Ortasına belə bir bəzək edirəm. Dostlar, meyveli tortum hazırdır. İndi cemli pirokumuzu da hazırlayaq. Pirokların içeriye sağlam. Demek ki pirokumuz hessiz köpüftür. Yani qırağını çok kesip israf eləmirəm. Böyle üst hissəsindən biraz kəsib üzünə olan tazlı verim. İndi cemimizdən də ki arasını qəşək cemini kremləyək. Cemdəki əslində buna gedir ya əri ya şaftalı ən gözəl dadlı eləyən. İndi məndə yoxdur qurtarım, ona görə evdə nə var onu eləyir. İkinci bisküvitimizi böyle ters üstüne çeviririm ki yüzü sığallı hamar çıksın. Dostlar, şirniyyatlarım hazırdır. Çox körək, yumuşaq, dadlı olan cemli perokumuz. Bir də meyvəli, şokoladlı olan tortumuz. Artıq vaxt çatır, 9-un yarısıdır. 9-da gedəcək inşallah. Qədir gecəsində oturmağa. Allah hər kəsin duasını qəbul etsin. İnşallah Qədir gecəsində görüşərik dostlar. Dostlar, artık biz Qədir gecəsindəyik. Allah hər kəsin namazını qəbul etsin, orucunun niyyətini qəbul etsin. Hər kəsin bu gecə Qədir gecəsi bütün niyyətlər hasil olsun. Dostlar, ilk dəfə namaz qılıram. Allah qismət etsin hər kəsə. Gəldiyimiz xanım namaz qılmağı bacarır, bilir. Bizlərə də öyrədir ki, bu gecə Qədir gecəsi üçün namazımızı qılaq. İndi biz namaza başlayırıq. Qədir gecəsi namazı qılıram qürbətən Allah. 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 Bismillahirrahmanirrahim. Qul Allah əhəd. Allah səməd. Ləm yəlid və ləm yulad və ləm yəkun ləhu kufuvən əhəd. Assalamu alaykum ve rahmetullahi salihin. Assalamu alaykum ve rahmetullahi ve berekatuhu. Allah Allah yaşar. Allah Allah yaşar. Allah Allah yaşar. Estağfurullah ve etûbü ileyh. Estağfurullah ve etûbü ileyh. Estağfurullah ve etûbü ileyh. Estağfurullah ve etûbü ileyh. Estağfurullah ve etûbü ileyh.
Allah. Allahu ekber. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahu semed. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ehad. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahu semed. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ehad. Allah'ım inşallah kıldığımız namazımızı kabul eyle, amin. Günahlarımızı bağışla, orucumuzu kabul eyle, amin. Dualarımızı kabul eyle. Amin. İnşallah hakkımızda doğru olanı, yaxşı olanı, xeyirli olanı nəsib et. Hakkımızı kimseye yedirtmə, bizleri şeytana şerrindən, nəfsimizin şerrindən, biz insanlara şerrindən qoru. Amin. İnşallah iki defanda da üzümüzü ağ elə. İnşallah bizleri qəbir əzabından qoru, cəhənnəm əzabından qoru. Sirat köprüsünü büdrəmədən keçənlərdən eylə. Əməl tərəzisində əməlləri ağır gələnlərdən eylə. Əməl dəftəri sağından verilənlərdən eylə. Cənnətdən nuri cəmalını görməyə nəsib olanlardan eylə. Cənnətə qabul etdiklərindən eylə. Muhammed Mustafa əs-salatu və səlama və onun əshab-ı kiramına, əhl-i beytinə qonşu olanlardan eylə. İnşallah hər iki dünyamızda da sən özün köməyimiz yar və yardımcımız ol. İnşallah evlərimizə ruzi bərəkət ihsan elə, halal qazancı ruzi bərəkət ihsan elə, sağlıq, afiyət ihsan elə. İnşallah bizləri səndən başqa kimsəyə möhtac eləmə. Allahım, inşallah hər iki dünyamızda da sən özün köməyimiz, yardımcımız olar. İnşallah. Kılınan namazlar kabul olsun, dualar kabul olsun. Allah her birimizin günahlarını bağışlasın. Allah her kesin niyetini, duasını kabul etsin. Bu gecenin yası Allah. Öz dərgahında kabul edin. Ya Rabbim, ya Resulallah. Bu gece kim gelir gecesine oturup bu gecenin sahibi Allah. Ya Rabbim, ya Resulallah. Herkese ilk önce can sağlığı, sonra günahlarımızı bağışla Allah'ım. Sen bizleri insanların pis gözünden, pis nefsinden uzak ol. Ya Rabbim, ya Resulallah. Allah'ım sen özün bizi bəd nəzərlərdən, bəd işlərdən, pis yollardan uzaq elə. Ya Rəbbim, yolumuzu azdırma. Dinə, imana yola, yolunu sal, ilahi pərvərdi gör. Amin, inşallah. Özün kimi. Amin, inşallah. Ya Rəbbim, ya Resulallah. Amin, inşallah. Bismillahirrahmanirrahim. Surət-ül Qədr. Bismillahirrahmanirrahim. Bağışlayan və mihriban Allah'ın adıyla. İnna enzelnahu fi leylatil qadr. Biz bu şəni əzəmətli, geniş rəhmət və tam hikmət olan Qur'anı Qadr gecəsində nazil etdik. Və ma ədrake ma leylatil qadr. Bu gecənin əzəmətinə səni nə agah edə bilər? Leylatil qadr xeyrün min əlfi şəhr. Qadr gecəsi məqam və mərtəbə baxımından min aydan üstün və artıqdır. Tənəzzəlül mələikət və ruhu fiha bi izni Rəbbihim min külli əmr. Bu gecədə mələklər və ruh, yəni Cəbrail, Allahın əmri ilə hər əmrdən və ilahi fərman xalqın müqəddəratına nazil edilər. Səlamun hiyə hətta mətləyil fəcr. Bu gecə sübhədək rəhman, rəhmət, salamatlıq və əmin amanlıqdır. Sədəqəllahu əzim. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Errahmanirrahim. Mealike umiddin. İyyake na'budu ve iyyake nesta'in. İhdine sirat-el müstakim. Sirat-el lezine en'amte aleyhim. Gayr-ı mağzub aleyhim ve lezzallin. Amin. Ya Rabbil alemin. Sadakallahu Allahümme el'ed gatelete emrel müminin. Allahümme el'ed gatelete emrel müminin. Allahümme en qatelete emrel müminin. Allahümme en qatelete emrel müminin. Allahümme en qatelete emrel müminin. Allahümme inni es'aluke bi kitabikel munzali ve ma fihi ve fihi smukel ekberu ve esmaukel husna ve ma ya khafu ve yurca en tecelani min utaqanke minen nari. Şimdi Kur'an'ı örtü bir şekilde başımızın üstüne koyduk. Sen de koy. Allahümme bi hakki hazel Kur'ani ve bi hakki men
ersaltahu bihi ve la hakki kulli mu'mininin medehtemu fihi ve bi hakkike aleykim fe la ehede arafe bi hakkike minke. Bax, Aysa bəy, indi bizdə bu Qədir gecəsindən, bu Qədir gecəsinin hədislərindən necə yaranıb, bu haqda da əsas bu gecənin haqqında bu sürələrdən bizə danış. Kitabdan oxu, danış, bizə bildiklərini bizə də paylaş. Qədir gecəsi Ramazan ayının son 10 günündə Quran-Kərim tam şəkildə nazil olubdur. Amma dəqiq bilinmədiyi üçün Peyğəmbərimiz buyurubdur ki, Qədir gecələri Ramazan ayının son 10 gününün tək gecələrindən birində nazil olur. Amma hansı gecə olduğuna dəqiq deyilmir. Ona görə də biz bu Qədir gecələrini Ramazan ayının son 10 gününün tək gecələrinin hansı birində istəsə Qədir gecəsini əhya saxlaya bilirik. Qədir gecəsi budur ki, Allah Taala Quran-ı Kərimi tam şəkildə nazil edibdir. Yəni bu gecədə salamatçılıq, heç şeytanlar onsuz da hamı bilir ki, Ramazan ayında şeytan zincirə vurulur. Ona görə də bu gecə, Qədir gecəsinin əzəməti odur ki, Allah Taala bütün mələklərini, dörd böyük mələyini, Cəbrail əleyhissalam, Mikail əleyhissalam, İsrafil əleyhissalam və Əzrail əleyhissalam, ondan başqa bütün nə qədər yaratdığı mələklər varsa, hamısı salamatçılıq üçün yerə inir. İnsanların bağışlanması üçün, Quran-ı Kərimin, yəni, aydın şəkildə oxunması üçün, yəni insanların bağışlanması üçün, Allah insanların əməllərini Allah dərgahına aparması üçün mələklər yerə inir. Yəni bu gecə Qədir surəsində deyildiyi kimi tam salamatçılıq, heç bir qəza və qədər olmadığı bir gecədir. Quran-ı Kərimdə bu cür nazil olur ki, yəni Qədir gecəsi ən əzəmətli, min aydan üstün, min ayda 80 il deməkdir. Yəni, insanın bir ömrü bəlkə 80 ildir, amma Qədir gecəsinin bir gecə əhya saxlamaq 80 ilə bərabərdir. Yəni, bu gecədə də xüsusi namazı var. Qədir gecəsinin namazıdır, iki rükətli namazdır. Fatihədən sonra 7 dəfə ixlas oxunur. Sonra o, namaz qutarandan sonra, salamdan sonra səcdə halında 70 dəfə əstəğfurullah və ətubu iləh duasını oxunur. Allah Taala buyurur ki, bu duanı oxuyub tam alnını səcdədən qaldırandan sonra insanın günahlarını, hətta ata-anasının da günahları bağışlanır. Nəinki təkcə o namaz qılıb dua oxuyanın, həm onu dünyaya gətirən ata-anasının da günahlarını bağışlanmış olur. Yəni bu gecədə insanların salih əməllərini Allah Taalanın dərgahına mələklər aparır. Kim yaxşı əməl görürsə, Allah üçün əziyyət çəkibsə, yaxşı sağ tərəfindən yazılır. Kim də yəni Allahın əməlinə uymursa, onda sol tərəfindən mələklər yazır. Hamısı əməl dəftərinə yazılır. Olduğu kimi yazılır. Allah hamının əməlini, orucunu, əhyasını qəbul eləsin. Amin. Yaxşı işlər çıxarsın qalınıza. İnşallah mələklər xeyir işlərinizi yazsın. Amin. Əziz izləyicilərimiz, bu gecə Qədir gecəmiz qəbul olsun. Bütün Qədir gecəsində oturan bəndələrin hər birinin Qədir gecəsi mübarək olsun. Allah qəbul eləsin niyyətləriniz, arzularınız. Allah bütün xəstələrə şəfa versin. Evladı olmayanlara evlad versin. Dövlət istəyənlərə dövlət versin. Allah şəhidlərimizə rəhmət eləsin. Ruhları şad olsun. Allahım hər birimizin duasını, niyyətini qəbul elə. Dostlar, niyyət etmişdim ki, inşallah Allah mənə nəsib etsin ki, Qədir gecəsində oturum. Dua edim, niyyətimizi edək. Bu gecə bütün dualar hasil olsun. Dostlar, indi misaqdayıq. İnşallah bu üç Qədir gecəsində oruç tutacam.
Allah oruçları qəbul eləsin, içində də mənim. İlahi Pərvərdigara, bütün niyyətləri, oruçları qəbul elə, içində də bizim. Dualarınız, orucunuz qəbul olsun, sizin də eviniz şen olsun bacı. Həmişə xeyir işlər açılsın, dinli, imanlı süfrələrdən olsun süfrəniz. Çox sağ olun dostlar. Kuzla artık iftara yakındı. İftarı hazırlamak istəyirəm sobada. Bol tərəvəzli, mayonez qarışıqlı, demək toyuq qızartması. Birinci toyuğumuzu yoğuruyaq. Yarım stəkan artıq biraz duruyaq tökürəm. Ağız dadınıza uyğun duz. Qaraşdıyot. Qırmızı pul biber. Ve sarı kök. İki üç dişlə belə sarımsaq tökürük. Mesela yaxşı olar ki, belə hazırlayanda ən azı 1-2 saat ağzına stres çəkib saxlayasınız. İndi mən iftara çatdırmaq üçün tez etdim. Toyuğun belə ətini hamısına mayonez çəkirəm. Onda həm yumşaq olur, həm də yaxşı qıpqırmızı qızarır. Yenidən biraz duruyaq. Duz istiyot əlavə elədim. Kartonumuzla karıştırıq. Yine zövqə görə pomidor, biber, soğan. Kartonumuzun ətimizin üzərindən düzürük. Bu sobanı önceden sitmişəm. Koyak işte. Demek bugün Qədir gecəsindəki
aparmıştım bu Demetin Mikrop'dan. Orada çok hoşladım dadını. Hakikaten çok güzel yumuşaktı. Oradan gelenden sonra iftara da çay süpürəsinə bir özümüzü hazırladım. İç görüntüsünü göstereceğim. Ay, azan oxunur. Oxunur ya, Allah qəbul etsin. Qoy olsun, o azan oxunsun, qutarsın əsr. Bismillahirrahmanirrahim. İlahi, senden ötürü oruç tuttum. Verdiğin ruzi ile iftar açtım ve sana tevekkül ettim. Bağışlayan ve mehriban Allah'ın adıyla, ey hüdüsüz bağışlama sahibi, benim günahlarımı bağışla, orucumu kabul edenlerden et. Ya Rabbim, bütün oruçları kabul et. İçini de bizim orucularımız. Amin. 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 Ya Rabbim. Bismillahirrahmanirrahim. Kartof. Hakikaten çok güzel, tadlı, yüngül peroktu. Əsim iftarı Misak'ın şirniyatıdır. Misak da laf yaxşıdır. Orada xoşladım, geldim, ama biraz yarım porsiya etdim özünüzü. Çok da güzel alınır.